Salam, hər vaxtınız xeyirli olsun, hörmətli dinləyicilər. Avto FM-də Pit Stop verilişini dinləyirsiniz. Verilişin aparıcısı Rahibdir. Qonağımız isə avtomobil üzrə mütəxəssis Kamal bəydir. Kamal bəy, xoş gördük sizi. Necəsiniz? Sizi də salamlayıram. Çox sağ olun, yaxşı olasınız. Dinləyicilərimizi də salamlayıram. Həmişə yaxşı olasınız. Təşəkkür edirik sizə. Kamal bəy, paytaxtımızın problemləri, avtomobillə bağlı təbii ki, problemləri bitmir ki, bitmir. Avtomobillərdə ən çox sürücülərimiz baxmalı olduqları elə yan güzgülərdir ki, ona bir çoxları fikir vermirlər. Xüsusilə də fikir verib digərinin üzərinə avtomobili çəkən, sürən sürücülər də var ki, sanki əsas yolda olan gözləməlidir onu, zolaqda hərəkət edən gözləməlidir. Bu vətəndaş tələsir harasa, bu mütləq şəkildə tez getməlidir. Belə sürücülərimizlə təəssüf ki, gündəlik olaraq mütəmadi şəkildə biz qarşılaşırıq, tez-tez qarşılaşırıq. Xüsusilə də işinə peşəkarcasına yanaşan taksi sürücülərimizi bir kənara qoyaq. Amma biraz belə barmaq arası baxanlar da var da, bunu da qəbul eləməliyik. Onlar avtomobili məhz bu şəkildə idarə edirlər. Bəs sizin fikriniz necədir? Biz bunlara qarşı hansı tədbirləri görməliyik, nə etməliyik? Məsuliyyətli sürücün hər gün davaya çıxmalıdır onlarla. Yoxsa neynəsin? 15 illik avtomobil idarə etmək üzrə təcrübəmiz var, rəsmi olaraq təbii ki. Bunun fonunda biz həmin sürücüləri necə yolu gətirməliyik? Buyurun. Bilirsiniz, bu əsasən yol hərəkəti qaydalarından çox biz mental tərəfə biraz yönəlirik bu məsələdə. Aydın məsələdir ki, heç bir davadalaşa yol vermək olmaz. Təbii. Mənə elə gəlir ki, hamı əmin-amanlıqda avtomobili idarə eləsə və yaşasa hamısından yaxşı budur. Bilirsiniz, bir məsələ var. Aydın məsələdir ki, bəzi məsələlərlə bağlı olaraq ümumiyyətlə rayonlardan, əyalətlərdən Bakıya axın çoxdur. Çünki Bakı hal-hazırda mərkəzdir. Bakıda pul qazanmaq şansı və maddi vəziyyəti biraz düzəltmək məsələsi aydın məsələdir ki, əyalətlərdən daha çoxdur. Və aydın məsələdir ki, əyalətlərdə hətta avtomobil idarə edən insanlar avtomobili çox rahat bir şəkildə idarə edirlər. Çünki sıxlıq yoxdur. Bəli, sərbəst şəkildə. Və intensivliyi və hərəkətin intensivliyi də bir o dərəcədə yüksək deyil. Aydın məsələdir ki, əyalətdən bura gələn vətəndaş həmin o sıxlığa düşür. Və əyalətdə əgər hansısa bir manevri çox sadə şəkildə onu eləyə bilirdisə, aydın məsələdir ki, şəhərdə sıxlıq olan yerdə onu eləmək olmaz. Çətinləşir. Olmazdan da başqa bilirsiniz necədir? Çətinləşir həqiqətən də və insan gərək biraz öyrəşsin həmin o intensivliyi, həmin o sıxlığa. Əslində qınalınası bir şey deyil, amma aydın məsələdir ki, bəzi sürücülər, mən bununla həddindən artıq çox rastlaşmışam, dönmə işığını yandırarkən elə bilir ki, arxadan gələn maşın ona yol verməlidir. Yol hərəkəti haqqında qanunda nə izah verilir buna? Əgər siz dönmə işığını yandırmışsınızsa, manevr etməmişdən qabaq sağda və yaxud da solda heç bir avtomobilə, heç bir sürücüyə əgər mani olmuşsunuzsa, siz o manevri həyata keçirə bilərsiniz. Yəni, mən dönmə işığını yandırmışam, deməli, üstünlük məndədir, həm qanun tərəfdə, həm də yol hərəkəti haqqında qanunda belə bir şey yoxdur. Mütləq sürücü əmin olmalıdır ki, sağında, solunda, mən heç kəsə maniyyət törətmir və ondan sonra hərəkətə davam eləməlidir və yaxud da həmin manevri həyata keçirib, sonra öz yoluna davam eləməlidir. Təbii, belə olmalıdır. Amma bir neçə gün öncə mən də belə bir vəziyyətlə qarşılaşdım. O qədər əsəbləşmişdim ki, yaxınlaşdım ki, niyə belə eləyirsiniz? Deyir ki, dönmə işığını yandırmışam. Deyim, onda uzaq vuran işıqları da vur. Şəhərdə yüzlə hərəkət elədi. Nə ki, uzaq vuran işıqları yandırmışam da. Belə şey olar. Bu sürücülərin, inanmıram ki, bilmirlər burada deyilənləri. Bilirlər. Bizdən də yaxşı bilirlər. Hətta maddəsinə kimi də açıb qoyarlar ki, filan maddədə filan şey yazılıb. Amma bu bizə filan üstünlüyü verir. Onu axtarıb taparlar. Yaxşı, tez axtarıb taparlar. Amma elementar yol hərəkəti qaydalardır ki, qırmızı işıqda dayanmaq lazımdır. Heç ona fikir vermirlər. Sarı işıqda əgər sürətviz imkan vermirsə, hə, o halda keçə bilərsiniz. Amma bəziləri gəlir, yaxınlaşanda görür ki, sarı işıq yandı, elə qazı basıb ondan da elə keçir yol ayrıcından və nəticədə qəza olur. Bilirsiniz, biz yenə də burada mental məsələlərə toxunuruq. Çünki biz bir qayda olaraq çox emosional insanlarıq həqiqətən də.
biraz nəyəsə səbrimiz çatmır, həmişə harasa tələsirik və ona görə də gündəlik belə bir şeylərlə qarşılaşırıq. Mən əlbəttə ki, içi mən, siz və yaxud da digər vətəndaşlarımızla bəraət qazandırmıram. Yəni bizim bir necə deyim, bir varlıq olaraq hansı dəyərlərə üstün verməyimiz aydın məsələdir ki, biz bu məsələlərdən yayınsaq yaxşı olar, biraz səbirli olaq. Aydın məsələdir ki, biz harasa gedib çıxmaqla hər yer tıxac olur bu pik saatlarında və bizim tələsməyimizlə tələsməməyimiz arasında maksimum 10 dəqiqə fərq ola bilər. Ən çox. Və tövsiyə də odur ki, həm özümüzü, həm də digərlərinin həyatını yolda təhlükəyə atmayaq. Elədir, Kamal bəy. Pit stop verilişi davam edir, əziz dinləyicilər. Və reklam fasiləsindən öncə dediyim kimi Kamal bəylə bu tüstülüyən avtomobillərlə bağlı müzakirə aparacağıq. Kamal bəy, ümumiyyətlə, normal avtomobil niyə tüstüləsin ki? Bir avtomobil tüstülürsə, deməli, o normal avtomobil deyil. Aha, yaxşı, bu da maraqlı söhbəti. Amma dizellərdə, dizel mühərrikli avtomobillərdə biz əksər hallarda şahid oluruq ki, onlar belə deyək də tüstülüyə şəhərin o başından bu başına çox belə iğrənc də bir onun havası var. Xüsusilə də bu insanların çox olduğu yerlərdə biraz da qaz verib gedənlər olur. Arxasından baxırsan ki, toz, duman, ümumiyyətlə maşın görsənmir. Yəni belə olan halda bu usuya mı müraciət etməli, yoxsa elə belə də sürsə problem yoxdur? Ümumiyyətlə bu nədən qaynaqlanır? Necə olmalıdır? Bilirsiniz, mən sizə deyim də, Avro standartlara uyğun olaraq DPF filtri. Yəni, ustaların dilində desək, Saja filtri deyirlər. Saja filtri. Onun əsl adı DPF gedir, DPF. DPF filtri quraşdırılır və aydın məsələdir ki, bütün dizellərdə YGR sistemi var. Var. EGR gedir, o, indi biz YGR deyirik ona, YGR sistemi. YGR sisteminin ümumiyyətlə iş prinsipi nədir? Aydın məsələdir ki, benzin mühərriklərdə yanma baş verir və bu yanma bütün o düstüsü katalizator vasitəsilə keçir və çıxır. Bəli. Düzdürmü? Bəli. Avtomobildən xaric olur. Amma YGR sistemində rekuperasiya deyirlər ona. Aha. Yəni necədir? Mühərrikdən çıxan tüstü, zərərli qazlar bir dövrə yenidən mühərrikdə keçir, yanır və DPF filtr onu neytrallaşdırır və aydın məsələdir ki, çox minimal dərəcədə avtomobildən zərərli qazlar xaric olur. Aha. Bizdə problem nəyədən qaynaqlanır? İş ondadır ki, benzin mühərriklərə yağ tələbi bir o qədər də belə deyim isə sərt deyil. Aha. Amma dizel mühərriklərə yağ tələbi həddindən artıq sərtdir. Aha. Nəyədən qaynaqlanır bu? Əgər hansısa bir vətəndaş dizel avtomobil idarə eləyirsə, mütləq benzin mühərrikdə də əslində buna fikir vermək lazımdır, amma dizel mühərrikdə xüsusən fikir vermək daha lazımdır. Daha həssas olmalı. Bəli. Yağın buraxılışı var müxtəlif modellərə. Yəni biz dükana girəndə yağ əldə eləyəndə orada biz 5-30 soruşa bilərik və bizə 6 cür qabağımıza 5-30 qoya bilərlər. Aha. Aydın məsələdir ki, bunun BMW üçün xüsusi buraxılışı var, Mercedes üçün, Toyota üçün, ümumiyyətlə Yapon maşınları üçün, aha, Alman maşınları üçün, İngilis maşınları üçün, İngiltərə maşınları üçün fərq etməz. Biz yağı dizel mühərrik üçün düzgün seçməyəndə mühərrikə bir şey olmur, heç bir problem yaranmır. Amma YGR sistemi körlanır və DPF sistemi də körlanır. Yəni necə? Biz yağı düz seçməyəndə zərrəciklər var. Aha. Əgər buraxılış düzgün seçilibsə dizel mühərrik üçün, o zərrəciklər yumuşalır, YGR-dən çox asanlıqla keçir. Aha. Və DPF filtrində vaxt keçəndən sonra yanır və maşından xaric olur. Aha. O yağ həmin o zərrəcikləri yumuşaq saxlayır. Aha. Amma biz yağı düzgün tökməyəndə mühərrikə, həmin zərrəciklər bərkləşir, aha, həm DPF-i tutur, həm də YGR sistemini körlüyür. Oh. YGR sistemində aydın məsələdir ki, orada klapanlar var. Həmin, aha, klapanlar yaxşı bağlanmır və yaxud da yaxşı açılmır və yaxud da açıq qalır və yaxud da bağlı qalır. Aha. Baxır, hansı belə deyək də, dərəcədə o ilişir orada. Hə.
Sonra da başlayır mühərrik boğulmağa. Mühərrik boğulmağa, oradan qara tüstü çıxır, ağ tüstü də çıxa bilir, buradan turbo sistemi də zədələnir. Yəni onun fəsadları həddindən artıq çoxdur. Ona görə də tövsiyə odur ki, dizel mühərrik istifadə edən vətəndaşlar, sürücülər mütləqdir ki, maşının texniki kitabçasını əldə eləsinlər. İnternetdə sosial şəbəkələrdə ümumiyyətlə həddindən artıq çox informasiya var. Yəni 90-cı illərin avtomobillərindən tutmuş indiyənə qədər bütün texniki kitabçalar, əgər kiminsə avtomobilində texniki kitabça yoxdursa, yəni vəsait olaraq maraqlı tapsın. Bəli, bunu internetdən əldə eləmək olar. İnternetdən sadəcə onu biz yükləyirik və bizim avtomobilimizə hansı növ yax 0.30, 0.40, 5.30, 5.40, 10.60, 10.40 fərq etməz. 10.40 aydın məsələdir ki, demək olar ki, çox avtomobillər artıq getmir. 0.20-dən başlayaraq 5.30, 5.40-a qədər, yəni standart avtomobillərdən söhbət gedir. Həmin o informasiyanı texniki kitabçada tapa bilərlər və dükana yaxınlaşıb həmin o yağı əldə edə bilərlər. Həm mühərrik rahat işləyəcək, həm YGR sistemi və DPF sistemi, turbo sistemi də zədələnməyəcək. Aha, amma Kamal bəy, belə bir məqam da var ki, bu dediyiniz Avro 4 və yuxarı standartda olan avtomobillərə aiddir, YGR-lər. Avro 3-də YGR filan yox idi. Onları çıxırıq bir kənara. Bu Avro 4 standartı ilə gələn avtomobillər də gələn kimi 200-300 manat verirlər ustuya. Hardansa praşıfqanı götürürlər xaricdən. Yazırlar beyninə Avro 3 standartı, YGR ləğv eləyirlər. Ümumiyyətlə yəni heç varlığı mövcud olur orada. Amma heç işləmir, yəni funksionallığı olmur. Elə oradan gələn qazlar Avro 3-də kimi elə tullantı kimi çölə atılır. Bəs buna nə ad verək? Rahib bəy, belə bir şey deyim də sizə. Avro 2, Avro 0 sırf dizel mühərriklərdən gedir söhbət. Avro 2, Avro 3 standartlarda heç bir rəsmi proqramda YGR-in ləğv olunma funksiyası yoxdur. Belə bir şey yoxdur. Sadəcə o proqramların adına Avro 2, Avro 3 qoyurlar ki, bu maşınlarda YGR olmayıb. Əslində YGR-lər Avro 2-lərdə də var, Avro 3-lərdə də var. DPF filtr yoxdur. Aydın məsələdir ki, DPF filtri əgər kimsə ləğv edirsə, bu tutulubsa, bəli, bu proqramlaşdırma cəhətdən onu ləğv etmək lazımdır. Həm YGR fiziki olaraq... işini görmür axı. Yox, Kamal bəy, orada YGR də öz işini görmür. Mən sizə bir şey deyim də. Avro 4, mən bizim haradasa bir il, il yarım bundan qabaq İngiltərə istehsalı olan avtomobillərin rəsmi servisinə yaxınlaşmışdım. Sadəcə yeni modellərlə maraqlanırdım. Land Rover modelləri ilə. Və maraqlı bir məsələ. Azərbaycana daxil olan o müddətə görə, mənə verilən informasiyaya görə indi bilmirəm, bəlkə də dəyişibdir, amma haradasa il yarım, iki il bundan qabaq o həmin o informasiyanı mənə rəsmi dillərdən verdilər. Land Rover avtomobilləri Azərbaycana Avro 4 standartları ilə daxil olurdular və bu nə demək idi? YGR sistemi var avtomobildə, amma DPF yoxdur. Yəni bu Avro 4-dür. Zavata... Bəli, Avro 4-dür. Siz 210 gövdə kuzu olan 4 gözlər kimi tanıdığımız ona YGR axtaran adam tapdı, gördünüz bu günə qədər? Mən görmürüm. Mən sizə bir şey deyim də, YGR sadəcə bizdə sürücülər və yaxud da o çeşqalarda sürücülər və ustalar. Çox təəssüflər olsun ki, hər şeyin çox asan yollarını axtarıb tapırlar. Yollarını axtarırlar. Aydın məsələdir ki, biz YGR-i ləğv etdiyimiz zaman ümumiyyətlə mühərrikə heç bir güc düşmür. Mühərrikə ümumiyyətlə heç bir ziyan gəlmir. Aha. Ləğv etməyinə. Amma iş ondadır ki, biz ekologiyanı körürük oyunu. Yəni, onu da bir siz necə fikirləşirlər? Doğrudan da xəstə bir düşüncədir bu. Onsuz da bu qədər zavodlar işləyir, bu qədər nə bilim nələr nələr. Bir mənim maşınımla nə olacaq ki? Baba, İş ondadır ki, bu maşınlar əslində 1 döyür, 10 döyür, 100 döyür. Nə qədərdir? Azərbaycanda bu saat indi hal-hazırda elə maşınlar minlərləndir. Bəlkə də 10 minlərləndir. Çoxdur, həddən artıq çoxdur. O ki, qaldı məbləğ cəhətdən, məsrəf məsələsinə biz toxunsuq. Bizim milli manatla hesablasaq, bir ədəd YGR hardasa təzəsi 500 manatdan modellər dəyişdikcə 900 manata qədər qiyməti qalxa bilir, amma YGR-i ləğv etmək hardasa 150-200 manata başa gəlir. Ona görə də çox təəssüflər olsun ki, ustalar da bu işi hasantlıqla görür, orada maksimum 1 saatlıq, 2 saatlıq iş var.
məbləği də azdır, sürücülər də bununla qane olur. Hamı məmnundur. Maşınlar, bəli, avtomobillər günlərlə qalmır servisdə. Amma iş ondadır ki, bu düzgün yol deyil. Deyil, bəli, bəli. Əslində, qanuni ekologiyanı körləmamaq şərti ilə biz əslində yegərlər aydın məsələdir ki, nə vaxtsa sıradan çıxır. Aha. Nə vaxtsa sıradan çıxır. Yegər 10 il, 15 il, 20 il işləyə bilməz. Təbii. Onun da bir ömrü var, o da bir ehtiyat hissəsidir və onu dəyişmək lazımdır. DPF də həmçinin. İş ondadır ki, biz yegərə nə qədər yaxşı qulluq eləsək, DPF filtrimizdə bir o qədər uzun ömürlü olacaq. Bəli. Bəli, bəli. Həmin o sarca dediyiniz, yəni DPF filtrində biz yumaqla kifayətlənirik, halbuki onu da dəyişmək lazımdır. Nəysə, davam edirik, amma növbət saata keçid almalıyıq təbii ki. Bakıda axşam saat 5-dir. Yalnız indi Avant Vista'da cəmi 15.800 manat ilkin ödəniş etməklə 2 otaqlı mənzilə sahib olun. Məhdud sayda xüsusi təkliflərdən yararlanmaq üçün Avant Vista satış mərkəzinə yaxınlaşmağa tələsin. Əlaqə ulduz 0241. 107.7 Avto FM. Sizin yollarınızın radyosu. Avto 80'lerin kiti FM. 90'ların kiti Avto. Bütün dillerin kiti FM. En yeni hitler. Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzi yollar haqqında məlumatı təqdim edir. Əziz dinləyicilər, Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən daxil olan məlumata görə paytaxt yollarında heç bir istiqamətdə sıxlıq müşahidə olunmur. Amma Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərlinin sizə çatdıracağı məlumatlar var ki, onu səsləndirəcəyik. Hörmətli paytaxt sakinləri və futbol azarkeşləri, bugün Azərbaycan çempionu Qarabağla Finlandiyanın HİK komandası saat 20:00-da Tofiq Bəhramov adına Respublika stadionunda, eləcə də Neftçi klubu ilə UEFA Konferans Liqası çərçivəsində Türkiyənin Beşiktaş komandaları Neftçi arenada qarşılaşacaqlar. Hər iki komandamıza uğurlar arzu edirik. Vətəndaşlarımızın diqqətinə çatdırmaq istəyirik ki, tədbirlərin yüksək səviyyədə, təhlükəsiz şəraitdə başa çatması üçün futbol oyunlarının keçirildiyi əraziyə ictimai nəqliyyatdan istifadə etməklə gəlsinlər. Yollarda hər hansısa bir sıxlığın yaranmaması, digər vətəndaşlarımızın maneəsiz hərəkəti, eyni zamanda tədbirin yüksək səviyyədə təhlükəsiz başa çatması üçün nəzərdə tutulmuş qaydalara riayət etməyinizi xahiş edirik. Hava haqqında məlumatı Radius Avtomobil Təkər Mərkəzinin sponsorluğu ilə dinləyirsiniz. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz olacağı gözlənir. Səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 35-39 dərəcə, bəzi yerlərdə isə müsbət 41-42 dərəcəyə dək yüksələcəyi gözlənir. Maraqlı faktdır ki, bütün dünyada təkər ölçülərini dəyişdirmək cəhdi minik avtomobilinin konstruksiyasına edilən müdaxilə kimi qiymətləndirilir. Konstruksiyaya edilən istənilən müdaxilə isə tuning adlanır. Təkər tuningi sadəcə şin və disk ölçülərini dəyişməklə deyil, üstəlik doğru seçilmiş əyləc elementləri, hərəkətli hissələr, askı elementləri və onların düzgün quraşdırılmasını tələb edir. Bu isə heç də asan və sadə məsələ deyil. Odur ki, bütün hərəkət iştirakçılarının təhlükəsizliyi üçün təkər tuningi mövzusuna ciddi yanaşmaq və ixtisaslaşmış məntəqələrə müraciət etmək son dərəcə vacibdir. Çünki bu mövzu öz fəaliyyəti sevmir. Radius Avtomobil Təkər Mərkəzi Azərbaycan yollarında hərəkətin təhlükəsizliyini və ətraf mühitin mühafizəsini təbliğ edir və havanın necə olmasından asılı olmayaraq sürücüləri avtomobilin təkərlərinə məsuliyyətlə yanaşmağa dəvət edir. Hava haqqında məlumatı Radius Avtomobil Təkər Mərkəzinin sponsorluğu ilə dinlədiniz. Pit Stop Avtomobil dalğasında.
Davam edirik əziz dinləyicilər, sürücülərin avtomobillərinə qarşı daha həssas yanaşması üçün Kamal bəyin dediyi məsləhətlərdən, tövsiyələrdən mənim gəlir ki, nəticə çıxarmaq olar və lazımdır da, vacibdir də. Çünki nəqliyyat vasitəsində nə qədər yaxşı qulluq eləsək, o da bizə o qədər çox qulluq göstərəcək. Elə avtomobillərin təkərlərindən də danışmaq istəyirəm Kamal bəy. Bəzən olur sürücülər, misal üçün, yəni hansı maşını misal gətirək, Vaz 21, yəni Nivalar. Onların stok ölçüləri bilmirəm təxminən nə qədər? 16 olardı, 15-16 olar, ondan çox olmaz. 15 də olur, 16 da olur. Aha, yəni bir də baxırsan ki, 20-li yazqala disk qoyublar ona. Maşın yəni, o keyfiyyəti vermir də, o keyfiyyətdən də əlavə, yəni bu riskdir də avtomobil üçün. Yəni, mühərrikə güc düşür, müəyyən məsələlər var ki, aerodinamik xüsusiyyətlərə filan. Bir çox məsələlər var ki, öz-özlüyündə nəqliyyat vasitəsində bu ziyan gətirən məqamlardan bir neçəsi var ki, onların adını çəkmək olar. Ümumilikdə, avtomobillər doğru disk və təkər ölçüsü seçməyəndə, təbii ki, o göstərilən, icazə verilən normativlərdən kənar. Hansı problemlər baş verə bilər? Bilirsiniz, bu... Belə deyim də, əslində sürücülərin təkər seçimi barəsində, disk seçimi barəsində, onların ölçüləri seçimi barəsində nə qədər savadlı olmağından asılıdır. Aydın məsələdir ki, diskin radiusu böyüdükcə təkərin oturma hissəsi azalır. Nazikləşməlidir. Ona el arasında pasatka deyirlər. Bəli, bəli. Bəli. İndi oturma sözünü əgər kimsə... başa düşmədisə, mən ona görə çox üzrlü hesab edin, mən o pasatka sözünü işlətdim. Təkər naziləşir. Aydın məsələdir ki, diskin radiusu böyüdükcə təkərin oturma hissəsi də naziləşir və əgər 16 radiusda olan diskin üzərinə oturan təkərin məsəl üçün, oturum hissəsi 55-dirsə, ora məsəl üçün 2,2 atmosfer hava vurulur. Amma təkərin oturum hissəsi azaldıqca onun belə deyək də, ona vurulan hava atmosfer azalmalıdır. Çoxalmalıdır. Niyə? Bu 2,5, 2,6, 2,7-yə gətirib çıxardı. Çünki avtomobil elastikliyim minimala insin, ona görə. Elastikliyi minimala minir. Bilirsiniz, biz aydın məsələdir ki, nə baxsa hamımız sport avtomobillərə əyləşmişik. Bəli. Siz hansısa sport avtomobilin qalın yumuşaq teşir. Və konfortlu olmağını görmüsünüz? Yox, mümkün Yox. Deyil. Bu mümkün olası bir şey deyil. Çünki aydın məsələdir ki, sport stilində olan avtomobilin dönmə performansı adi avtomobildən daha çoxdur. Əlbəttə ki. Və bu performans çoxaldıqca konfort azalır. Nəyə görə? Çünki askı sistemi həddindən artıq bərk olur, disklər böyük olur və təkərin ölçüsü, oturum ölçüsü həddindən artıq kiçik olur. Əgər biz böyük radiusda olan, məsəl üçün, disklərimiz 20-likdir, 20 ölçüdədir. Ora modeldən asılı olaraq 35 və yaxud da 40 oturumda olan təkər oturur. Əgər biz o təkərin oturumunu 45, 50, 55-ə qaldırsaq, söhbət standart avtomobildən gedir. Biz bu sadə indi SUV-dən danışmırıq. Bəli, bəli. Standart avtomobildən. Orada ABS sistemi düzgün işləməyəcək. Çünki ABS sistemi əgər hansısa bir dövriyyəyə uyğunlaşıbsa, həmin dövriyyə azalır. Aha. Və bu da birbaşa sürətlər qutusuna təsir eləyir. Əgər maşın 4 çəkəndirsə, razlatqaya, paylayıcıya təsir eləyir və buna görə də avtomobildə nasazlıqlar əmələ gəlir. Aha. Ona görə də mütləqdir ki, yenə də biz qayıdırıq avtomobilin texniki kitabçasına. Aha. Həmin o texniki kitabça açılır və orada təkərlər haqqında müxtəlif informasiyalar var. İcazə yəni, verilən həddə. İcazə verilən həddə bilirsin necədir. Əgər hansısa bir avtomobilin üstündə 16-lıq disklər gəlibsə, biz onu rahatlıqla 18 eləyə bilərik. Amma təkərin oturum ölçüsünü və en ölçüsünü azaltmaq. Birini azaltmaq, birini çoğaltmaq. Bəli. Disk kiçildikcə oturum hissəsi artır. Disk böyüdükcə təkərin oturum hissəsi azalır. Yəni, pasatkası azalır. Bəli, bəli. Buna mütləq riayət eləmək lazımdır. Əks halda sürətlər qutusu, paylayıcı sistem
və ABS sistemi, yəni əyləc sistemi zərər düzgün görəcək. İşləmir. Zərər görür. Zərər görməsə də bilirsiniz düzgün işləmir. Də beyni çaşır. Və beyin çaşır. Həqiqətən də bu nəyin yəni, başına oyun açır. Hesablama aydın məsələdir ki, hər bir qurğunun öz orada beyni var. Burada bir şey var, orada hesablamalar aparılır və o hesablamalar düzgün aparılmır və avtomobil özünü yolda qeyri-adekvat aparır. Kamal bəy, indi artıq müasir dövrümüzdə süni intellekt hesabına, təbii ki, bu texnologiyanın inkişafından xəbər verir, adamla danışan maşınlar var. Mənə maraqlıdır ki, biz xoşlayırıq axı, azərbaycanlı olaraq maşına müdaxilə edək, həm qabağını qaldıraq, diskini böyüdək, həm neyniyək, çox şey eləyirik də, sevirik bunu. Hətta estetik cəhətdən də bəziləri var ki, insanın doğrudan da xoşuna gəlir. Yəni, bu xoşu gəlib gəlməmək məsələsini qoyaq qırağa. Bu süni intellektlə gələn avtomobillər bir vaxt gələcək ki, artıq normal bir hala çevriləcək də. O maşınların təbii ki, dili var da, indikilərin dili yoxdur. Onda nələr yazacaq bord kompüterdə bu sürücülər üçün mənim maraqlı. Valla, mən sizə bir şey deyim də, elə eləmək lazımdır ki, süni intellekt, o biz əgər hansısa müdaxilə eləmək istəsək, süni intellekt sürücüyə qarşı nalayıq ifadələr işlətməsinə əsas məsələdir. Amma ki, bilirsiniz, kimin üçünsə bu rahat ola bilər. Yəni, adi sürücü üçün. Mənə elə gəlir ki, əgər kimsə özünü avtomobilist sayırsa, yəni avtomobilə onun belə sevgisi varsa, mənə elə gəlir ki, həmin o insanlar heç vaxt belə şeyə razı olmayacaqlar. Mənə elə gəlir ki, nə də olmasa, sükan mütləq insanın əlində olmalıdır. Əlbəttə İnsan qərarı verməlidir. Çünki süni intellekt nə qədər də hesablamanı mükəmməl aparsa, süni intellektin hissləri yoxdur. Bəli, bəli. Aydın məsələdir ki, mən şəxsən deməzdim əleyhinəyəm, amma mənim üçün komfort odur ki, sükan mənim əlimdədir və hər şeyi mən özüm idarə edirəm və mən qərar verirəm. Hansı döngədən dönmək lazımdır, düz getmək lazımdır və hansı sürətlə getmək lazımdır. Bəli, bəli. Yəni, əlbəttə ki, yenə də ona qayıdaq ki, qanun çərçivəsində qanunu pozmaq şərtidir. Təbii ki, sürət həddini aşmaq olmaz. Bu, əsas məqamlardan biridir. Həm də təkər ölçüsünü yanlış seçib, bunun fonunda da elə Kamal bəyin dediyi kimi, təzyiqi də normal şəkildə vurmayanda, hətta yüksək sürətlərdə belə təkərin cırılma ehtimalı da var, partlama ehtimalı da var. Odur ki, diskdən təkəri düzgün seçməklə yanaşı, burada təzyiqi də normal şəkildə qoymaq lazımdır. Və əgər kimsə sürəti sevirsə, onunla da maraqlana bilərlər. Sosial şəbəkələrdə və internetdə bu haqda məlumatlar var. Təkərin mütləq sürət indeksi var. Mən bu yaxınlarda YouTube-da sadəcə bir video ilə rastlaşdım. Türkiyədə idi, Türkiyə vətəndaşı idi. Ferrari avtomobili ilə çox yüksək sürətlə hərəkət edirdi və 330 km/saatda avtomobilin təkəri partladı. Düz yolda partladı. Nəyə görə? Çünki təkərin sürət indeksi düzgün seçilməmişdir. Yəni, təkərin elastikliyi, yumuşaqlığı həm də sürətdən asılıdır. Bilirsiniz, orada sürət indeksi yüksək sürətlə hərəkət edən avtomobillərdə, avtomobillərin təkərinin sürət indeksi yuxarı olur. Biz onu pozduqda, yəni adi standart təkər ora qoyduqda, yüksək sürətə həmin təkər dözmür sadəcə. Dözmür və partlayır. Bundan da özünüzü sığortalamaq üçün, əziz sürücülər, təbii ki, təkər alanda tək ölçülərinə, qiymətinə əsas, qiymətinə fikir verib təkər almayın. Hansı mövsüm üçün nəzərdə tutulub ona baxın. Sonra təbii ki, hansı brendə məxsusdur, onu da ən azından yoxlayın, baxın ki, hansı brendin balansındadır. O qədər böyük təkər istehsal edən brendlər var ki, onların belə deyək, kiçik firmalar var, kiçik zavodlar var, digər dövlətlərdə başqa adından buraxırlar, amma həmin təkərlərdə nisbətən daha az xərc tələb edən təkərlərdir. Yəni daha ucuz başa gəlir. Və yaxşı olardı ki, əlbəttə 7 il, 8 il, 10 il bundan qabaq çox populyar mövzuydu bu. İşlənmiş təkərlər alırdılar müəyyən yerlərdən və sözün düzü 10 il bundan qabaq mən özüm də bu təcrübəni keçmişəm. Mən almışam, bir dəfə peşman olmuşam. Bəli, mən sizə bir şey deyim də, işlənmiş Alman təkəri almaqdansa yeni Çin istehsalı təkəri almaq
daha məsləhətlidir. Əgər kiminsə büdcəsi uyğun deyilsə, aydın məsələdir ki, hamı özünə yüksək belə deyək də o şirkətlərin istehsal elədiyi təkərləri hamı ala bilmir. Amma mən sizə bir şey deyim, indi hal-hazırda Çin istehsalı, Koreya istehsalı olan çox əla təkərlər var bazarda və sizin baş sponsorun təklif etdiyi brendlər arasında həmin seçimləri etmək olar. Hətta mən iki dəfə həmin dükandan Radius Təkər mərkəzindən təkər almışam və razıda qalmışam. Elədir, mən özüm də oranın müştərisiyəm. Dəfələrlə elə avtomobillərimi ancaq mən oradan təkər almışam. Bir dəfə olub ki, mən işlənmiş təkər aldım, dedim bir yoxlayım görüm nədir. İnanın ki, o təkərin üzərində daha çıxartmadıqları oyun qalmamışdı da. Da hər bir alətlə orada naxış açmışdılar. İş ondadır ki, Ray bəy, ola bilər ki, təkər üzdən həqiqətən də təkərə heç bir müdaxilə olunmayıbdır və onun naxışları da ideal vəziyyətdədir. Var belə təkərlər. Mən yəni indi bizdə dinləyicilər o haqda da fikirləşə bilərlər ki, mən bazardan getmişəm, ideal vəziyyətdə təkər almışam. Bəli. Mən dinləyicilərimizdən razılaşa bilərəm ki, onlar ideal vəziyyətdədir. Sadəcə onların illi keçib. Onlar artıq quruyublar. Hə də. Yəni, quru təkərlər sizi temperaturun oynaması səbəbilə o təkərlər performansını artıq itiribdir. Çatlayıb gedəcəklər. Bəli, onlar çatlayıblar və yağışlı havada siz qabağınıza ani maniyə çıxdığı bir vaxtda siz əyləcə basırsınız. Hı-hı. Ani bir vaxtda və o təkərlər sadəcə o maşını saxlamayacaq. Bəli, bəli, sürüşəcək. Bəli, bəli. Və ona görə də məsləhətdir ki, mütləqdir ki, ili yeni istehsalı yeni olan təkərlər alasınız. Əgər siz 1 il, 2 il istehsalı olan təkəri almışsınızsa və bu təzədirsə, bu normal bir hadisədir. Bu normal bir şeydir. Yəni 2023-də əgər siz 2022-nin və yaxud da 2021-nin təkərini almışsınızsa, o təkərlər yeni sayıla bilir. Yəni onlar hələ də öz performansını saxlayıblar və itirmirlər öz performansını. Və dinləyicilərimizə onu da nəzərinə çatdırmaq istəyirdim ki, hər bir təkərin üstündə 4 rəqəm görə bilərsiniz. Bəli. Həmin o 4 rəqəm vasitəsilə siz təkərin ilini müəyyən edə bilərsiniz. Məsəl üçün, siz yaxınlaşmışsınız hansısa bir təkər mağazasına və orada təkərə baxırsınız və təkərin üstündə 5723 rəqəmi var. Və yaxud da 5723 və yaxud da 5723, necə oxuyursunuz? 11-17 işlənmiş təkərdirsə əgər. Bu nə deməkdir? Bu 56-cı həftə 23-cü ildir. Bəli. Və siz ondan müəyyən edə bilərsiniz ki, təkərlər təzədir. Və yaxud da 46-22 ola bilər, yenə də təzə təkərlərdir. 33-21 ola bilər, 21-ci ildir, yenə də təzə təkərlərdir. Və bir qayda olaraq, dükanlar təkərin ili təzə olsa da belə, vitrində olsa da belə, təkərin ili köhnəldikcə, hansısa bir məbləğdə endirim eləyə bilirlər. Bəli, yəni, vacib deyil ki, bunu hər dəfə bu qanundur, bunu eləməlidirlər, yox. Sadəcə kimsə eləyir, kimsə eləmir. Amma bir qayda olaraq endirimə düşür belə təkərlər. Elədir, Kamal bəy, təkərlə bağlı da mən düşünürəm ki, biz sürücülərimizi kifayət qədər maarifləndirə bildik. Elə təkərdən söz düşmüşkən, sponsorumuzla bağlı bir məlumat verim. Verişimizin sponsoru Formula 1 yarışlarının yeganə təkər tədarükçüsü Pirelli ticarət nişanıdır. 150 yaşı olan premium sinif təkər istehsalçısıdır və dünyanın 160 ölkəsində təmsil olunur. 4 qitədə 19 istehsal müəssisəsinə malikdir, həm də ildə 75 milyon ədəddən çox təkər istehsal edir. Və siz mağazaya yaxınlaşıb Pirelli təkərini soruşsanız, həmin o təkərin keyfiyyətinin də şahidi olacaqsınız. Mən W202 gövdə Mercedesim var idi bir vaxtlar. Həmin o maşında Pirelli təkərlərindən istifadə edirdim. Avtomobilin amortizatorları işləmirdi, amma təkərlərin hesabına o qədər yumşaq idi ki, həqiqətən də. Bu reallıqda təcrübədən keçirmişəm. Kamal bəy, bir daha təşəkkür edirəm sizə verilişimizə iştirak etdiyiniz üçün.